Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz abituriyentlər. Yay qəbul imtahanları ilə əlaqədar olaraq qəbullardan ayırdım. 2018-ci ilin iyul ayında keçirilmiş qəbul imtahanı birinci qrup birinci variant suallarıdır. Təbii ki, arasında yaxşı suallar var, həm təkrara faydadır, həm də ola bilər onlardan hər hansı biri iştirak etsin təkrar uşaqlar. Baxaq. Var kanalda məndə 2018-ci ilin bütün qəbulları var, amma tam olaraq yoxdur. 25 sualı indi hər halda təqdim edirəm tam olaraq. Birinci sual düzbücaqlı, üç bücağa aid olan bir tipdir. Hipotenuza hündürlük endirilmişdir və hündürlük 12 verilmişdir. AD 16-dır, bu hissə verilmişdir və BC tərəfinin uzunluğunu tapın tələb olunur. Uşaqlar, belə bir qayda mövcuddur. H kvadrat bərabərdir M-in. Bu, bizim qarşımızda ümumiyyətlə çox çıxan bir düsturdə. H kvadrat M-in, yəni 12-nin kvadratı bərabərdir 16 vur N. Belə deyim, 144 böl 16, n bərabərdir 9. Yəni, bax, bu hissə 9. Aydın demə. Sonra problem yoxdur. Yəni, bu düzbücaqlı üç bücaqdan biz x-in uzunluğu, yəni x hipotenuzdur və hipotenuzun kvadratı katetlərin kvadratları cəminə bərabərdir. Yəni, 12-nin kvadratı isə 9-un kvadratı olur 225, 225 isə 15-in kvadratıdır. Ona görə burada doğru cavab 15-dir uşaqlar, iyi variantı. İndi isə ikinci suala baxaq. Üzr istəyirəm. İkinci sual cəbri şəkildə verilmiş bir kompleks ədəddir. 5 üstəgəl 2i. Z üzəri xətt Z-in qoşmasını göstərir. Yəni A plus B şəklində yazılmış kompleks ədədin qoşması A minus B kimi yazılır qaydadır. Ona görə uşaqlar 5 plus 2-nin qoşması 5 minus 2 idir. O isə Z vur Z üzəri xətt, yəni qoşması ilə hasilini tələb edir. Problem yoxdur, yəni 5 üstəgəl 2-i vurma 5 minus 2-i. Bax, bu şəkildə bərabərdir. Olur 25 minus 4-i kvadrat, yəni kvadratların fərqi kimi baxdığımızda. O isə qaydadır uşaqlar kompleksdə, i kvadrat mənfi 1-ə bərabərdir. Nəzərə alaraq 25 üstəgəl 4 bərabərdir 29 yazıram. Bəli. Üçüncü sual arklardandır, maraqlıdır. Uşaqlar, ark kosinus x minus 1 veriləni yazıram. Ki, burada aydın görünsün ekranda. Bərabərdir, pi böl 6 tənliyini həll edin. Uşaqlar, belə bir qayda mövcuddur. Onu mən digər videolarımda da qeyd etmişəm, yenə edirəm. Arksinus A üstəgəl arkosinus A bərabərdir pi böl 2. Bu bir qaydadır. Həmçinin arktangens A üstə arkotangens A bərabərdir pi böl 2. Bəli. İndi uşaqlar, bax, onun verdiyi tənliyin altında yazıram. Arkosinus x minus 1 üstəgəl arksinus x minus 1, yəni x minus 1 sanki bir adır, aydındır mı? Bərabərdir pi böl 2 yazdım, yəni qaydaya əsaslanır, aydındır mı uşaq? Maraqlı. Sonra tərəf-tərəfə toplayıram, o zaman arksinuslar islah olunur. Qalır 2 vur arksinus x minus 1, yəni bərabərdir pi böl 6 üstəgəl pi böl 2, yəni 120 dərəcə, 90 dərəcə, 130 dərəcə. Radiyanı yazmadım, iyi bilim. Olur, arkosinus x minus 1 bərabərdir 120 dərəcə böl 2, yəni 60 dərəcə. O isə, belə deyim, arkosinus sağa keçdiyində, belə deyim, x minus 1 bərabərdir kosinus 60 dərəcə olur. Yəni 2-də 1 və buradan x bərabərdir 1 tam, 2-də 1. Yəni, üçüncü sualda doğruca 1 tam 10-da 5, sualı var, hansı aralığa daxildir? 1-2 aralığına daxildir. 1 tam 10-da 5. Maraqlı. İndi uşaqlar, dördüncü suala gəlin baxaq. Dördüncü suala tənliklər sistemindəndir. X plus Y bərabərdir 5 verilmişdir. Üzr istəyirəm. Və ikinci tənli X kvadrat üstə Y kvadratdır uşaqlar. Mən onu X plus Y-ın kvadratı minus 2XY yaza bilərəm mi?
Bəli, yaza bilərəm, problem yoxdur. Yəni, kvadratlar cəmi düstur ona görə. Tamam. X plus Y-ın yerinə 5 yazdım və kvadratı 25 oldu. Bərabərdir 29 plus 4XY. Aydındır mı? Yəni, 2XY saatladığımda 4XY bərabərdir 25 minus 29 mənfi 4 və buradan XY bərabərdir mənfi 1. Maraq. Növbəti sual uşaqlar, 5-ci sualda deyilir ki, kəsişən iki düz xəttə neçə müstəvi keçirmək olar? Mən bu sualları ümumiyyətlə sevmirəm. Bax, bu istiqamətdə olan sualları sevmirəm. Bunu bir necə izahımı çatdıra bilmirəm. Yəni, burada bunu əzbər kimi, yəni topluda olan bir tipdir. Yəni, yalnız bir müstəvi keçirmək. Biraz fəzadır, onu müstəviləri göstərmək olur, amma burada mən qələmlə kimi çatdıra bilmirəm. Yəni, kəsişən iki düz xəttdən uşaqlar, bunu ümumiyyətlə sevmədiyim bir sualdır. Yəni, bu suallara çox da maraq göstərmirəm. Onu bir əzbər kimi məsləhət görürəm. Əzbər kimi məsləhət görürəm uşaqlar. Yalnız bir müstəvi keçirmək olar. İnanmıram, yayda belə bir tip. Artıq yaz imtihanlarında iştirak etdi. Yəni, kubun diagonalı ilə yüz arasında olan bucaq. Yəni, qəbulda iştirak edir belə qəribə və pis sual, amma artıq inanmıram yayda olsun, çünki yazda oldu. Yazda o fəzada düz xətlər və müstəvilər kubun üzü ilə diagonalı çox mənasız bir sual kimi iştirak etdi, amma olsun, eybil. İndi uşaqlar 6-cı suala gəlin baxaq. Çevrə daxilinə çəkilmiş 4 bucaqlı. Və onun iki qarşı bucağı, deyək ki, bax, bu bucaq 5/7 nisbətindədir. Yəni, birinə 5x, digərinə 7x yazıram. Qayda da uşaqlar, əgər çevrə daxilinə çəkilmiş 4 bucaqlıdırsa, onun qarşı bucaqlarının cəmi 180 dərəcəyə bərabər olmalıdır. Yəni, bu bir qaydadır. Aydın, bu bir qaydadır. Yəni, 12x bərabərdir 180 dərəcə, x bərabərdir olur uşaqları 15 dərəcə. Yəni, 180 dərəcə böl 12, 15 dərəcə. O isə uşaqlar tələb olunur bucaqları. Yəni, bucaqlardan biri 5x-dir. Yəni, 5 vur 15, 75 dərəcə. Amma digəri 7x-dir. Yəni, 7 vur x-ın qiyməti 15 olur 105 dərəcə. Yəni, qaydadır. Yəni, bilə, moralı içində yox. Yəni, qarşı bucaqların cəmi 180 dərəcəyə bərabər yazdım. 5x üstə 7x bərabərdir 180 dərəcə yazdım. Qaydadır. X-ı tapdım və ayrı-ayrılıqda hesabladım. Problem yoxdur. 7-ci suala baxaq. 3 bucaq. Median. Çəkdim. Və biz bilirik ki, median qarşı tərəfi 2 bərabər parçaya ayıran bir parça xəttdir. Yəni, yan tərəflərdən birini A, digərini B ilə adlandırıram. Median da olsun M hərfi. Və uşaqlar, ümumi üç bucağın perimetri 32 verilmişdir. Yəni, A üstə gəl B üstə gəl oturacaq. Yəni, 2x bərabərdir 32. Bax belə. Amma alınmış üç bucaqların perimetrləri 20 və 28. Olsun, A üstə gəl M üstə gəl x bərabərdir 20. Yəni, sol. 3 bıçaq. Amma sağ 3 bıçağın perimetri olsun 28. Yəni, M üstə gəl B üstə gəl X bərabərdir 28. Aydındır mı? İndi uşaqlar, bilirsiniz nə edək? Bu sualı bizdə medianı tələb edir. Uşaqlar, gəlin bir deyək. İkinci və üçüncü tənliyi tərəf-tərəfə toplayaq. Olur A üstə gəl B. Görün nə maraq olur. Üstə gəl 2x, üstə gəl 2m bərabərdir 48. O isə A üstə B üstə 2x ifadəsinin qiyməti bizə 32 olaraq verilmişdir. Ona görə 32 üstə gəl 2m bərabərdir 48 və buradan 2m bərabərdir 48 minus 32, 16, m bərabərdir 16 bölü 2, 8 alınır. Bəli, doğru cavabı orada B variantı 8. Maraqlıdır. Növbəti sual funksiyadandır uşaqlar, yəni topluda olan bir tipdir. Fx bərabərdir, b vurulsun kök altında x minus 2 ifadəsi verilmişdir, funksiyası verilmişdir. Və biz onun törəməsini tapmalıyıq uşaqlar ilk öncə. B bir ədəddir, olduğu kimi qalır. Kök altında x minus 2-nin törəməsi 1 böl kök altında 2x minus 2 vur x minus 2-nin törəməsi, o da 1-dir, yazmıram.
Və f-3 bərabərdir 2 olarsa, f-3-ü tapaq. Yəni, törəmədə x-in yerinə 3 qoyaq. Olur 2 vur 1. Aydındırma, yəni f-3 b böl 2-dir. O isə şərtdə deyilir ki, f-3 bərabərdir 2 olarsa, beni tap. Bu deməkdir ki, b böl 2 bərabərdir 2. Çünki f-3 b böl 2-dir. Aydındırma, uşaq. Oradan çarpaz vuranda 2 vur 2, b-4-də bərabər olur. Bəli, cevap. Dokuzuncu sual, rasional tənlikdir. X, x minus 1 vurma x kvadrat minus 1 məxrəcində isə kök altında x minus 1 bərabər 0. Bu bir rasional tənlikdir. Çarpaz vururam, olur x, x minus 1 vurma x kvadrat minus 1 bərabərdir 0 və ayrı-ayrılıqda 0-a bərabər yazıram vuruqlarımın hər birisində. Biri 0 olur, biri 1 olur, digəri isə müsbət mənfi 1 olur gördüyünüz kimi. Uşaqlar, x 1 ola bilməz. Niyə? Çünki kəsrin məxrəci 0-a çevirlər. Mənfi 1 ola bilməz. Niyə? Çünki kök 6, yəni x kök altındadır, kvadrat kök altındadır. O, çox mənfi qiymət ala bilməz. Ona görə burada tənliyin 1 kökü var sayılır. O da 0. D variantı. Neçə kökü var? Tamam. 10-cu suala gəlin, baxaq uşaqlar. O da maraqlıdır. Sizin yaz qəbul imtihanlarında nisbət formasında iştirak etdi qəbulda. Bu biraz başqa bir şeydir. Yəni, uşaqlar, burdan bir xət gəlib və ayırıb onu 4-ün 3-ə nisbətində, yəni 4x, 3x. Aydındır mı? İndi bunu burdan mən birləşdirəyim uşaqlar. Orada yoxdur, amma mən birləşdirəm. Aydındır mı? Belə bir qayda var. Ümumiyyətlə, o mənim ən sevdiyim qaydalardan biridir. Qarşı tərəf hansı nisbətdə ayrılırsa, sahid həmin nisbətdə ayrılır. Bunu həmişə mən videolarımda qeyd edirəm. Çox mükəmməl bir qaydadır. Təkrar edirəm. Qarşı tərəf hansı nisbətdə ayrılırsa, sahilər də həmin nisbətdə ayrılır sayılır. Gördüyünüz kimi. Amma digər tərəfə mən 7x yazacağam. Çünki paralelqramın diaqonalı paraleloqramın sayəsini yarıya bölür uşaqlar. 4x üstə 3x aydında. İndi uşaqlar, O bizə deyir ki, B, C, D, F, bax, bunun, hansı ki, o bizim şəkildə 3x üstə 7x-dir. Aydındır, uşaqlar, diqqət edin şəklə, mənim çəkdiyim şəklə, bax, dirikliyim, baxın, göründü. Amma bölünsün A, B, F-in sayəsi, yəni 4, A, B, F burada hal-hazırda, yəni 4x, aydındır, A, B, F 4x-dir məndə. Ona görə 10x bölü 4x alınır, o isə 5 bölü 2 edir, yəni doğru cavab D variantı. Yəni, növbəti sual, 11-ci sual, yəni inteqraldır, maraqlıdır. Bir baxanda topluda ilə yoxdur uşaqlama. Görürsünüz, yəni bəzən topluda olmayan tip qəbulda iştirak edə bilir. Ona görə həmişə bu tiplərdən biraz ehtiyatlı olaq. Yəni, 1 minus kosinus kvadrat x trigonometriyanın birinci eyniliyinə görə sinus kvadrat x-a bərabərdir. Düzdürmü uşaqlar? Burada biraz diqqətli olun. Dx yazmadım, iyi bir. Uşaqlar, sinus kvadrat x-ın kvadrat kökü, yəni sinus x-daydı məsələdə, amma modulda sinus x-daydı, modulda orada hər zaman diqqətli olun uşaqlar. Yəni sinus kvadrat x-dan sinus x çıxırdı, amma modulda. Oldu mu? Modulda. Tamam. İndi bir dənə problemimiz nədir uşaqlar? Sinus x-ın modulu mənfi 90, müsbət 0 arası, müsbət sinus x-dir yoxsa mənfi sinus x-dir? Mənfi sinus x-dir əlbəttə. Modul açmaq lazımdır, aydın. Modul açmaq üçün integralın sərhədlərinə diqqət edin. Bu haqda da mənim videolarım olub kanalda. Yəni, modul daxili ifadə özünü integralın sərhədləri aralığında, belə deyim, yəni mənfi 90-0 aralığında özünü necə aparır? Aydın, amma sinus x bu aralıqda özünü, yəni 4-cü yövdə, mənfi apardığına görə sinus x-ın modulu mənfi sinus x sayılır uşaqlar. Mənfi sinus x-ın ibtidaisi tapılır, problem yoxdur. Mənfi 90-dan 0-a, onun sərhədləridir. Və ondan sonra fp minus fa, yəni kosinus 0, 1 minus kosinus mənfi 90, 0. O mənada doğru cavab 1 alınır uşaqlar. Yəni 11-ci sualda mən aldım A variantı. Əli sualda. Ola bilər təkrar gəlsin uşaqlar. Ümumiyyətlə, nəzər salanda, mən bunu silənə qədər bir dənə söz deyim. 2017-nin qəbulundan 2018-də iştirak etdi. Yəni, eynən. Olur belə, hallar çox olur. İndi 2018-dən 2019-a gələ bilər uşaqlar.
Növbəti sual konusdur. Doğran yerdir. Mən el yazdım. Doğran hündürlüyü aşdı. Bilə. Konusun o kesin tepe bıçağı düz bıçaqdır. Bilə. Təbii ki, bölür yarıya. Dəqiq bölür yarıya. Dəqiq, dəqiq. Çünki bərabər yanlıdır gördüğüm. Ay, 90 nə de yazdım orada? 45 dərəcə. Bölür yarıya. 45-45. Təbii ki, bu bıçaqda 45 dərəcə olacaq. İndi uşaqlar, gördüyünüz kimi H ilə bərabərdir hal-hazırda. Ve L kvadrat minus H kvadrat bərabərdir 36 bizə verilmişdir. L kvadrat minus H kvadrat isə R kvadrat deməkdir Pifaqor teoreminə görə bu üç bucaqdan. Aydındır uşaqlar? Aydın oldu mu? Yəni H-ın kvadratı üstə R-ın kvadratı bərabərdir L-in kvadratı deyil mi Pifaqora görə? Ona görə deyirəm uşaqlar. R kvadrat bərabər qalır 36-ya. O isə radius 6. Radius 6 idi, aydın mı? Radius 6 hündürlük radiusa bərabərdir deyə o da 6'dır sayılır. Ve konusun həcmi 3'də 1 S oturacak H. Yəni 3'də 1 PR kvadrat H düsturu ilə tapılır. Radius məlum, hündürlük məlum, problem yoxdur. Yəni 6'nın kvadratı 36 vur 6, 3'e ixtisar 72 pi doğru cavabdır. Üçüncü suala gəlin baxaq. Uşaqlar limit. Limit problem deyil. X yaxınlaşır 1-a. Kök altında x minus 1 sürətində olduğu kimi saxlayıram. Xeyr, törəmə etməyəcəm, amma etmək olar. Kəsri məxrəcin x minus 1-i mən kvadratlar fərqi olaraq vurğulara ayırıram. Yəni, kökdə x minus 1, kökdə x plus 1 kimi gördüyünüz kimi ixtisar olunur. Və limit x yaxınlaşır 1-ə. Və 1 böl kök altında x plus 1 qalır. O isə x 1-ə yaxınlaşır deyə doğru cavab 2-də 1 olur uşaqlar. C variantı. Növbəti suala baxaq. Uşaqlar bilirəm, video biraz uzun gedəndə bəzi izləyicilər, bəzi uşaqlar ürəyi sıxılır. Yəni, uşaqdır da neynəsin. Amma mən 25 suala bir videoda qeydə almaq istəyirəm. Uşaqlar biraz səbirli olun və izləyin. Suallar hamısı faydalıdır. Xahiş edirəm. 14-cü sual düz bıçaqlıya aiddir. Düz bıçaqlının uzunluğu enindən 4 cm böyükdür. Eni x amma uzunluğu x plus 4'tür. İndi onun eni neçə olmalıdır ki, sayısı 12 kvadrat santimetrdən böyük olsun. Amma bilir ki, düz bıçaqlının sayısı a vur b'dir. Yəni, eninin uzunluğuna hasilə. Yəni, x vur x plus 4'tür. Aydın uşaq. Və biz onun sahəsini, yəni x kvadrat plus 4x ifadəsini nə yazırıq uşaqlar? Böyükdür, 12 yazırıq. Və 12 saatlıyır. X kvadrat plus 4x minus 12. Bu bir kvadratik bərabərsizlikdir. Və onun həllər aralığı mənfi 6, müsbət 2 aralığıdır. Və təbii ki, burada x müsbət olmalıdır. O tərəfdir, o santimetrdir. Amma sual orada onun eni neçə olmalıdır ki? Yəni 2 santimetrdən kiçik 2 santimetrdən demək, böyük sıfır aralığı, böyük sıfır. Böyük sıfır mənfi sonsuzluqdan mən üzr istəyirəm, kiçik sıfır yazmışdım. Birləşmə 2 müsbət son. Bax, intervalı qurmadım, çaşdırdım, istədim bir başa yazdım. Yəni, mənfi 6, 2 burada bəli, müsbət olan aralıqlar, üzrlü sayın, bəli. O isə uşaqlar təbii ki, x mənfi də gəzə bilməz və 2 müsbət sonsuzluq cavabdır. Yəni, burada doğru cavab 2 santimetrdən böyük, yəni, C variantı, bəli. Maraqlıdır. İndi uşaqlar 15-ci suala gəlin baxaq. 15-ci sual da maraqlıdır. Dediyim şey deyil. 2 zər atılır. 2 zər atılırsa orada ümumi halların sayı 6 üzəri 2, yəni 36 olur. Amma düşən hallar fərqinin 3 olması ehtimalı orada xüsusi halların sayı sayılır. Yəni düşən hallar fərqinin 3 olması uşaqlar. Yəni, çıxanda 3 eləsin, aydındır mı? Birlər sırasında nəzər salanda 4, 1. Yəni, fərqi 3 edir. İkilər sırasına nəzər salanda 2 çaşmayayım, mən çaşaram. İkilər sırasında çıxanda 3 edən hansıdır? 2, 5 deyil. Ay, sizin gerek fərqinin modulu sözünü işlədəydi, işlətmir. Mən burada biraz barışmıram sözün doğrusu. Sonra, 3'lerde 3-6'dır. 3'lerde 3-6'dır. 4'lerde 4-1'dir.
Düzdür. 5'lerde 5-2'dir, 6'larda 6-3'dür. Yəni, sizin də orada fərqinin modulu sözünü işlətməliydi. Çünki diqqət edin, orada 2 minus 5 mənfi 3 idi. Yəni, heybi işlətmir, amma nəzərə alır göründüyü kimi. Yəni, burada xallar fərqinin 3 olması halı gördüyünüz kimi 6 versiyadadır. Yəni, burada N6 olması deməkdir. Və A hadisəsinin ehtimalı qaydadır. Xüsusi halların sayı, yəni mümkün olan halların sayı böl ümumi halların sayı. Yəni burada doğru cavab 1 böl 6 olur. Bəli. Yəni bir dənə orada modul sözünü bu kərə işlədəydi. Eyib yox. 16-cı sual topluda olan bir tipdir. A kvadrat üstəgəl 5A bərabərdir. Mənfi 3 bərabərliyinin hər bir həddini mən A-ya bölürəm, dəyərli izləyicilər. Gördüyünüz kimi A-ya böldüm. Qəbulda iştirak etdi deyəndə qəbuldu da elə zaten qəbulu yazıram. Deyəcəydim qəbulda iştirak etdi. A-ya bölək. Bəli, toplu da var. Nə edirəm uşaqlar? 3 böl A sola atlayır. Bərabərdir 5-i sağa atıram. Və sonra adam var bunu açır. Yəni A kvadratı adam var hər iki tərəfi kvadrata yüksəldir. Mən hər iki tərəfi kvadrata yüksəltməyi sevirəm və o sona yazıram. Olur birincinin kvadratı. Birinci ilə ikincinin hasinin ikimisi ikincinin kvadratı bərabərdir 25. Ona görə orada uşaqlar A kvadrat üstəgəl 9 böl A kvadrat ifadəsinin qiyməti 19 alınır. 25 minus 6. 17-ci suala gəlin baxaq. Az qalıb. 4 rəqəmli bir ədəddir. Onun x, y-ə bölünməsindən alınan nisbət A, qalıq isə B olur. Nə edim uşaqlar, rəqəm qoyum. Nə edim, elə bilək bu sualı hiç çalışmamış. Özümü çaşdırıram, iyi bir yox. Rəqəm qoymaq istəyirəm, əslində ürəyimdən rəqəm qoymaq keçir. Görürüm, hələ uşaqlar, rəqəm qoysam problem yaratmaz ki, hələ baxın. 1204 bölü 12 100 dəfə qalıq 4. İndi burada tələb olunur AB hasili 100 vur 4 400 cavabdır. Bəli, D variantı doğru cavabdır. Düzdür. Yəni orada ha, yəni toplu yanındadır. Orada doğru cavabları niyə yalan deyim? Yəni orada toplunun arxasında var axı doğru cavablar. Mən orada ona yanımda qoymuşam ki, yəni texniki səhv etməyim. Mən nə qədər texniki səhv edirəm izləyicilər yazır. Təşəkkürlər. Yəni ona görə qoymuşam ki, yanımda etməyim. Yəni fikrim dərsdən indi çıxmışam. Yəni səhərdən bəri dərsdə yəni yorğun oluram görsən diqqətsizliklərim olur. Ona görə indi baxdım ki, orada D variantıdır. Demək ki, problem yoxdur. Rəqəm qoydum uşaqlar. Ən gözəli budur. Ən gözəli. Onu açmağın mənası yoxdur. 18-ci sual maraqlıdır. Topluda güvən kurslarında 100% var. Topluda deyəsən yoxdur eynən bu tipdə, amma ən böyük qiyməti tələb olunur. Uşaqlar, kəsr özünün ən böyük qiymətini nə zaman alır? Məxrəcin ən kiçik qiymətində. Aydın olma. Yəni, məxrəcin ən kiçik qiyməti hal-hazırda 3-dür. Biz onu yaxşı bilirik. X kvadrat plus 3-ün aldığı ən kiçik qiymət 3-dür. Yəni, kəsr özünün ən böyük qiymətini məxrəcin ən kiçik qiymətində alır. 15 bölü 3, 5 doğru cavabdır. Əla. 19-cu suala baxaq, asandır uşaqlar. Hətta şərhlər bölməsində izləyicilərdən biri yazmış ki, yəni 2018-in yay qəbulu müəllimə təqdim edim bizlərə. Yəni var, yenə deyirəm, kanalda sadəcə mən bir il öncə olan videolardır. Yəni bir dənə haşiyə çıxmışlar. O videolara inan özüm baxanda hətta biraz qəribə gəlir mənə. Niyə? Çünki mən həmin anlar mənim yeni başladığım anlar idi. YouTube-a yeni başladığım anlar idi və mən keçən il həddən ziyadə yüksək dərs saatı ilə çalışmışam deyə mənim boğazımın damarları, yəni səhhətimlə əlaqədar olaraq yaxşı işləmir. Ona görə mənim səsim bəzən boğunuq, bəzən boğazımda çıxa bilir. Rahat danışa bilmirəm. Ona görə o videolara baxanda indi özüm o qədər qəribə gəlir ki, mən yəni keçən il həddən ziyadə fasiləsiz yüksək dərs saatı ilə işləmişəm, fasiləsiz. Ona görə uşaqlar bəzən yorumlarda oxuyuram, izləyicilər o qədər hörmətsizliyi ilə yazırlar ki, mən də oxuyuram, əngəlləyirəm uşaqlar sizə deyim. Yəni nə mənada? Yəni elə danışdınız, belə danışdınız. Yəni uşaqlar, yenə deyirəm, mənim keçən il yüksək dərs saatı ilə fasiləsiz çalışdığıma görə mən danışıqlarımda, yəni boğazım səhhətimlə əlaqədar olaraq mən bu il amma səhhətimlə əlaqədar olaraq dərs saatlarımı azaltdım deyə bu il mən rahat danışıram. Amma keçən ilin danışıqlarımla bu il danışıqlarım arasında yerinə göyə qədər fərq var. Yəni o mənim boğazımla əlaqədardır. Yəni
dərs saatı ardıcıl çıxıb mən videoları yükləmişəm. Ona görə həddən ziyadə, yəni çox, yəni ona görə bu videomda biraz rahat danışıram. O baxmayaraq ki, bu suallar var kanalımda, burada daha rahatam, orada biraz narahatam. Belə uşaqlar, aha, davam edirik. Təşəkkür edirəm dinlədiyiniz üçün. 19-cu sualda üstü tənlikdir, problem yoxdur. 6 üzəri x-ı biz mötərizə xaricinə çıxardacağıq uşaqlar. Yəni mən 6 üzəri x plus 1-ə 6 üzəri x vur 6 kimi baxsam uşaqlar, onu mötərizə xaricinə çıxardacağım belə. 6 plus 2, 8, 48 böl 8, 6-dir. 6 üzəri x bərabərdir 6, x bərabərdir 1 alınır. Bəli. İndi 20-ci suala gəlin baxaq uşaqlar. O da problem deyil. Topluda olan bir tipdir. Eynən topluda olan bir tipdir. Yəni bunu loqarifma 5 əsasından 4-ə vurmaq lazımdır. 5-dən 5 gedər, loqarifma 8 əsasından 4 qalar orada. Biz onu topludan tanıyırıq. Və loqarifma 8 əsasından 4-ü hesablamaq problem deyil, dəyərli izləyicilər. 2 üzəri 3, 2 üzəri 2-dir. Və orada 2 bölü 3 qarşıya keçər də, loqarifma 2 əsasından 2 1 edər də, ona görə 2 bölü 3 cavabdır A variantı. 21-ci sualda, o hətta uşaqlar, mən sizə bir söz deyim, o 2012-nin də səhv etmirəmsə qəbuldur. Yəni, bəli, illərdən hər dəfə olur qəbullarda, yəni, təkrar gəlir. Uşaqlar, mən nə edirəm? 16 minus, belə edirəm, bunu birbaşa yazın, misal keçirin, misal orada görünür. Bunların hamısını 6-cı dərəcədən kök altına salın, uşaqlar. Kəsrin sürəti zadən 6-cı dərəcədən kök altındadır, ona dəyinirəm. Məxrəcində 16 minus 4 kökdə 5-i, 4 kökdə 15-i, mən 2-ci dərəcədə onu belə yazdım. Bunu da uşaqlar. 4 plus kökdə 15 gördüyünüz kimi 3-cü dərəcədən kök altındadır, onun 6-cı dərəcədən olması üçün. O, kvadrat 2 mi yazılmalıydı məsələdə. İndi uşaqlar, mən nə edəyim? Biraz xoşum gəlmədi nəsə. İndi uşaqlar, fikrimi toparlayayım. Problem yoxdur burada. Aha, bildim. Bildim deyəsən. Bildim, bəli, bildim. Uşaqlar, bunu 4 minus kökdə 15-in kvadratına vursam, surət və məxrəcini, yəni bu 1-i də kəsrin məxrəcini irrasionallıqdan azad edirmişəm kimi, aydındır mı? Surətində isə 4 minus kök altında 15-in kubu alınır. Kubu alınır, məxrəcində 1 alınır. Burada da 4-ü mötərizi xaricinə çıxarsam, uşaqlar, əla, 4 minus kök altında 15-i olar, belə kub qoyaq, həm bura, həm bura, əla. İndi uşaqlar, bərabərdir. İndi buradan onlar ixtisar gedir. 1 böl 4-ün kubu qalır. Yəni 6-cı dərəcədən 1 böl 64 qalır və o da 2-də 1 edir. Y variantı. Baxın, düz tapdım. İndi birdən düz tapmışam. Diqqətsizdə yoxdur. Növbəti sual, 22-ci sual. Məhlul məsələsi. Topluda var. 300 qram məhluldur. Və onun 25% şəkərdir. Yəni, 300 qramın 25% 75 qram edər. Düzdür mü? Və M maddə böl M məhlul. Yəni, biraz kimya formasında yazım. Başqa cürə də izahlarım olub bu forma məsələlər. Amma indi belə yazım. M maddə böl M məhlul. Yəni, kəsir xətti sürətində maddənin miqdarı, məxrəcində məhlul miqdarı. Nə qədər su buxarlandırmaq lazımdır? Yəni, məhlulun miqdarı azalır, maddənin miqdarı azalmır. Bərabərdir. Yəni, 30% məhlul alınısı bu deməkdir ki, %30-a bərabərdir. Yəni, maddənin miqdarının, məhlulun miqdarına olan nisbəti 30% təşkil edir. Yəni, bərabərdir %30. Aydınım, uşaqlar. Belə maraqlıdır, rahatdır. Niyə? 10-da 3 çarpmaz vuranda olur 900 minus 3x bərabərdir 750. 950-dən 750 çıxanda qalır 150 və 150 bölü 3 cavab 50 olur. Bəli, düz tapmışam. 23-cü sual mənim sevdiyim suallardan uşaqlar. Əslində o 2015-lərdə də belə bir forma iştirak edir, biraz ona bənzəri. Yəni, 9 böl 6 kosinus x 8 sinus x. Bax, bu ifadə var, ha. Bax, bu ifadənin aldığı qiymətlər oblası, mənim digər videolarımda da var onun qaydası. A kvadrat üstə B kvadrat, yəni biz bunu yaxşı tanıyırıq. Onun aldığı ən böyük qiymət müsbət 10, yəni 6-nın kvadratı üstə 8-in kvadratı. Aldığı ən az qiymət isə mənfi 10-dur. O mənada uşaqlar, bizim funksiyamızda o ifadənin yerinə bir dəfə 10 yazırıq.
Bir də mənfon yazırıq. Baxın, ən kiçik müsbət qiyməti tələb olunur. Ha. Onda heç bu. 9 böl 6. 1 tamamda 5. Bəli, bəli. Müsbət qiyməti tələb olunur. Yəni uşaqlar aydın oldu mu? Bax bir də deyim uşaqlar, bir də deyim, bir dəqiqə dilləsin, səbirli olun. Səbirli olun. Bu bizim funksiyamız deyil. Bax bunun aldığı ən böyük qiymət müsbət 10'dur. A kvadrat üstə B kvadrat. Yəni 6'nın kvadratı 36, 8'in kvadratı 64, oradan 10 çıxır. Ona görə uşaqlar 9, 10 minus 4, 6, o da olur 1 tam 10'da 5. Bax belə. 24-cü suala çatdıq. Uşaqlar, prizmanın həcmi 24'dür, qeyd etdim. Və oturacağı, onun düzbucaqlı 3 bucaqdır. Katetləri, yəni belə yazdım, A bərabərdir 3x, B bərabərdir 4x. Amma yan tili, yəni hündürlüyü isə 4x-dən biləm. İndi uşaqlar, prizmanın həcm düsturu bilirik ki, S oturacaq vur H-dır. S oturacaq, yəni onun oturacağı düzbucaqlı 3 bucaqdır və katetləri hasilinin yarısıdır. Vur hündürlük, yəni vur 4x. İndi bunu sadələşdirək, problem yoxdur. Olur 24 bərabərdir 24x kub. X kub bərabərdir 1, x bərabərdir 1 alınır. Düzdürmü? Və yan sətinin sayısı tələb olunur. Və onun bilirsiniz, istərsiniz onun şəklini çəkin, problem yoxdur. Yəni oturacağı 3, 4 katetləri 3 və 4-dür. Yəni 3x, 4x. Hipotenuz həmin vaxtda 5 olur uşaqlar. Onun yan üzlərində hündürlüyü də 1-dir. Və onun, yox, 1-dir, üzr istəyirəm, 4-dür. Yəni onun yan üzlərində biri 4-ün 4-ə, bax budur. Digər üzü budur, 3-ün 4-ə. Bir üzü də bizə baxır, belə deyim, yəni öndə qalan üzdür. Aydın mı? Yəni uşaqlar onu düstur kimi də desəm, daha səliqəli məncə alınar. Esyan bərabərdir prizmada P vur H, yəni oturacağın perimetri vurulsun hündürlük. Yəni burada uşaqlar perimetri, yəni 3 üstə 4 üstə 5, yəni 12, hündürlük isə 4 vur x 4-dür. Yəni orada 48 doğru cavabdır. Bəli, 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 48-dir uşaqlar. PH, oturacağın, oturacaq 12 perimetri 12 niyə oldu bildiniz mi? Yəni 3x, 4x, yəni 5x deyil. Bunun oturacağı düzbucaqlı 3 bucaqlı yaxın. Yəni bunun katetləri 3x, 4x-dirsə, bunun hipotenuzu 5x. Yəni x-i biz 1 tapmışıq deyə 3, 4, 5 olur onun tərəfləri. Perimetri həmin vaxtda 12 olur uşaqlar. 25-ci suala da baxıb bəs olsun. 25-ci sualın bəlkə ev yox, yazaram, problem yoxdur. Uşaqlar, birincidə alfa plus beta 90. Yəni, əgər alfa plus beta 90-dırsa, onda bu düzbucaqlı 3 bucaqdır, yəni 2 bucaq. Və düzbucaqlı 3 bucaqdırsa, alfanın qarşısındadır, betanın qarşısında B-dir, yəni gammanın qarşısında C-dir. Yəni, burada belə bir yəni Y variantı var. Biz onu hamımız yaxşı tanıyırıq. Xaricinə çəkin bir çevrənin radiusu hipotenuzun yarısıdır. Bir də daxilinə çəkin bir çevrənin radiusu A plus B minus C bölü 2-dir. Yəni onu da tanıyırıq. Aydınım uşaqlar. Yəni bu deməkdir ki, 1-ə C və Y gedir. Aydınım uşaqlar. C və Y. Yəni o problem deyir heç biriniz üçün. Biləm. Sonra alfa bərabərdir, beta bərabərdir 60. O da problem deyil. Yəni, əgər bir üç bucağın iki bucağı 60-60-dırsa, bunun üçüncü bucağı da dəqiq ki, 60 olacaq. Bu heç. A, B, C. Bu bərabər tərəfli üç bucaq olacaq. Və bərabər tərəfli üç bucağın xaricini çəkilmiş çevrəsinin radiusu A kökdə 3 bölü 3-dür. Yəni, bunu düstur kimi uşaqlar hər kəs tanıyır. Bəli, xaricini çəkilmiş çevrənin radiusu. Məsələn, buna gedir B. Aydındır mı? Amma daxilində deyəsən o da A bölü 2 kökü 3, bəli, bəli. Yəni A kökü 3 bölü 6, bərabər tərəfli 3 bucaqda, onun da gedir D. Yəni 2-yə B ilə D, bəli, 3-ə qaldı, indi 3-ü də göstərək, problem yoxdur. Ən nəhayət, bitirirəm Allahın izni ilə. Uşaqlar, demək, təpə bucağı 120-dir, yəni 30 dərəcə və 30 dərəcə. İndi alfa 30-dur hal-hazırda. Qarşısındakı dərəm adısa, A böl sinus alfa bərabərdir 2-dir deyə. Yəni, biz onu sinuslar teoremindən tanıyırıq, uşaqlar. Yəni, burada sinus 30 2-də 1-dir, buranda R A-ya bərabər qalır, gördüyünüz kimi. Ona görə də 3-ə A gedir sayılır. Ən nəhayət, bitirdim Allahın izni ilə. Və sizə olan sevgimə görə, belə deyim. Yəni, öz sənətimə olan, öz sənətindən əlavə sizə olan, yəni mən sizləri sevirəm uşaqlar, sizləri, yəni siz şagirdlərsiniz, biz müəllimlərin borcudur sizi öyrətmək, yeni nəsli, yəni gənclər
bizim arzumuz ancaq odur, övladlarımız. İnanın, bu qədər. Sağ olun, uşaqlarım.